hazırda. Bu gün səhər saatlarından etibarən Azərbaycan vətəndaş cəmiyyətinin nümayəndələri, ekofəallar və tələbələrin iştirakı ilə Rusiya sülh məramlı qüvvələrinin nəzarəti altında olan Xankəndi-Laçın yolunda başlanan etiraz aksiyası bu dəqiqələrdə də davam etməkdədir. Aksiya iştirakçıları sülh məramlı kontingentin rəhbəri General Andrey Volkovun əraziyə gəlməsini tələb etsələr də, Volkov saatlar keçməsinə baxmayaraq etirazçıların qarşısına gəlib çıxmaq bilmir. İndilərdə isə Azərbaycan vətəndaşları Laçın-Xan kəndi yolunda yerləşən sülh məramlıların postuna 3 rəngli Azərbaycan bayraqlarını dalğalandırıblar. Erməni mediasının yaydığı xəbərə görə isə Xan kəndində yerləşən erməni separatçıları meydana toplaşaraq Azərbaycanlıların aksiya keçirdiyi əraziyə doğru yürüyüş etmək niyyətindədirlər.